Salam dostlar, hər vaxtınız xeyir. Yenə gəlmişik balığa. Buxtalardayıq. Səhv eləmirəmsə 8-ci, 9-cu buxtadayıq. Atmışıq spiniklərimizi, sudak atmışıq, şımıq atmışıq. Yorğunluğun yanına. İstifadə elədiyimiz reskadır. Hə, deməli dostlar, belə xırda maloklarımız var. Karpın reskasıdır, klikadır və xırda şamayka malokları. Deməli dostlar, hava qaralana kimi inşallah nə vuruşlar olsa çəkəcəm və tutduğum balıq tutsam əgər inşallah göstərəcəm. Hələ ki təzə atmışıq, vuruş yoxdur. İnşallah yavaş-yavaş hava qaralmağa başlayıb. İlk balığımız xeyir olsun. Yəni demək dostlar, ilk sudakımız xeyir olsun. İkinci balımız xeyir olsun. Mən dost. Əndə belə bir tazan tutduq. Qarmağımıza keçməsin. İnşallah. Yaxşı da Allah bərəkət versin. Ay maşallah. Valla biz 800 qramdır. Hadi mən dost. Birinci tutdum. Allah gözlədim. Sazanımızdır, sudaklarımızdır. Allah bərəkət versin. Demək dostlar, videolarımızı bəyəndinizsə, kanalımıza abunə olub bizə dəstək olmağı unutmayın. Bildirimləri açın ki, növbəti videolardan xəbərdar olasınız. Hələlik, Allah'a əmanət olun.